Məktəbdən 3 il uzaqlaşan müəllimlər və şagirdlərin çoxu başlanğıca yazı və oxuya qayıtmağın gərək olduğunu deyir. Müəllimlərin dediyinə görə işidin yaddaşlarına həkk etdiyi dəhşətləri uşaqlar yalnız məktəbdə unuda bilər. Təhsil işid ideologiyasına son qoymaq deməkdir. Buna isə məktəblərin açılması ilə nail oluna bilər. Biz buna xüsusi yanaşmalıyıq. Çünki xeyli vaxt itirmişik. Baxmayaraq ki, şagirdlərin çoxunun kitabı yoxdur, onlardan bəziləri dərsə gəlməyə başlayıb. UNICEF-in məlumatında deyilir ki, fevralın ortalarında başlayacaq imtahanlar ərəfəsində Mosulun şərqindəki 30-a qədər məktəbə artıq 16 min uşaq gedir. İslam dövlətinin zorakılıqlarından qorxaraq evlərindən çıxa bilməyən uşaqlar bir neçə ildən sonra məktəbə getdiklərinə görə sevindiklərini deyirlər. Mən həkim olmaq və xəstələri müalicə etmək istəyirəm. Lakin müharibənin sonu görünmür və əsasən uşaqlar olmaqla insanların üzündə kədər qalmaqda davam edir. Atamı yaraqlar öldürdü. İşid bizi məktəbə getməyə qoymurdu. İraq ordusu Mosulun qərbinə Fərat çayından keçərək hücum etməyi planlaşdırır. Yerli sakinlər deyirlər ki, şəhərin qərb hissəsindəki ailələr hazırda məktəbi düşünmür. Çoxları yalnız sağ qalmağa çalışır.